Hər vaxtınız xeyir olsun könül, sizi və tamaşaçıları Şabrandan salamlayırıq. Sizin də qeyd etdiyiniz kimi bugün Yaşad Fondunun təşkilatçılığı ilə keçirilən yay düşərgəsinin 4-cü həftəsinin artıq 2-ci günüdür. Bugünün də proqramı tam dinamika və maraqla davam edir. Qəhrəman əmanətləri yuxudan oyanar oyanmaz səhər idmanına və futbol oynamağa qaçdılar. Daha sonra dünya səyahətinə çıxan ilk azərbaycanlı Fərid Novruzi ilə görüş keçirildi. Görüşdə qonaq uşaqların coğrafi və turizm haqqında suallarını cavablandırdı. İndi isə Bilim Bakı Mərkəzi istirahat mərkəzindədir. Onların proqramı haqqında məlumatı istərdim Bilim Bakı mərkəzinin təmsilçisi Gülər Əzimli versin. Salam, rahatınız xeyir olsun. Salam. Buyurun, artık biz Bilim Bakı ailəsi olaraq 3-cü həftədir ki burada iştirak edirik. Bir çox laboratoriyalarımız var. Hazırda isə təbiət laboratoriyası olaraq çıxış edirik və biz uşaqlarla çalışdıq ki bugün hidrogen qazını alaq və sonda da nəticəmiz uğurlu alındı. Artıq hidrogen qazı bu balonun içərisindədir. Amma uşaqlara tövsiyə edirik ki ev şəraitində bunu yoxlamasınlar, çünki təhlükəlidir. Və eyni zamanda onu da qeyd etmək istəyirəm ki Bilim Bakı ailəsi olaraq bizim əsas məqsədimiz uşaqlara əylənərək öyrətməkdir. Təşəkkür edirik ətraflı məlumat üçün. Qeyd edək ki, daha sonra proqram üzrə düşərgə iştirakçıları istirahat mərkəzi ərazisində bowling və digər əyləncəli oyunlar oynayacaqlar. Həmçinin təlimçi psixoloqlarla görüş keçiriləcək, onlarla əyləncəli və interaktiv oyunlar oynanılacaq. Bu saata çatdıracağımız informasiya isə bundan ibarətdir. ASTV xəbəri izləməyi unutmayın. Mütəmadi olaraq düşərgədən reportajlar təqdim edəcəyik. Buyurun, söz yenidən sizdədir.